Siyasette yaş tekçe rəqəm demək deyil. Bu, müzakirə mövzusudur. Prezident Joe Biden'ın vəzifəyə uyğunluğu ilə bağlı suala bu yaxınlarda verdiyi cavabı nəzərdən keçirək. Özümü əla hiss edirəm, heç nə dəyişməyib. Biz yaxşı formadayıq. Beləliklə 58 yaşımı qeyd etməyi səbirsizliklə gözləyirəm. Zarafat bir yana, Biden'ın 80 yaşı var. O, dünyanın demokratik yolla seçilmiş ən yaşlı liderlərindən biridir. Onun ən böyük rəqibi, keçmiş prezident Donald Trump'ın 76 yaşı var. Gələn aya qədər isə seçilmiş 3-cü rütbəli şəxs 82 yaşlı Nancy Pelosi'dir. Bu yaxınlarda o, Nümayəndələr Palatasının spikeri vəzifəsindən istifa verəcəyini açıqlayıb. Növbəti kongres demokratik liderliğe yeniden seçilmeye çalışmayacağım. Benim için dərin örmət etdiyim demokratlar grupuna yeni nesil rəhbərliyə edəcəyi saat yetişir. Bu zəhmətli məsuliyyəti daşımağa çiyin-çiyinə hazır olduğuna görə onlara minnətdaram. Tarixçilər deyir ki, Amerikanın yüksək səviyyə siyasətində uzun müddətdir ki, oponentlərin çağırışlarına cavab verə biləcəyini şübhə altına almaq üçün yaşdan silah kimi istifadə olunur. Bu qədər uzun müddət dayanan liderlərlə bağlı problem ondadır ki, onlar effektiv orta yaşlı varislər yetişdirmirlər. Çünki bu varislər orada güclü və iqtidarda olsaydı, onlardan əvvəlkiləri əvəz edərdilər. Beləliklə, partiyalarımızda 70 yaşlarında olanlardan 40 yaşlarında olanlara sıçrayış görəcəyik. Yaşlı namizədlərdən bəziləri hələ də yüksək formada olduqlarını deyir. Donald Trump'ın tərəfdarları onun namizəd olmağa uyğun olduğunu bildirir. Bir neçə dəfə ətrafda olmuş birinin müdürkliyinə ehtiyacınız var. Beləliklə, Donald Trump'ın fiziki vəziyyətinə ehtiyacınız olduğu kimi Donald Trump'ın da sahib olduğu müdürkliyə ehtiyacınız var. Trump deyir ki, yaş bir quruluşdur. İzah edərək 80, hətta 90 yaşlarında da yaxşı və kəskin düşüncəli insanlar var. Biden onlardan biri deyil, lakin onun yaşı ilə heç bir əlaqəsi yoxdur. Lakin bunun onun yaşı ilə heç bir əlaqəsi yoxdur. Əslində, həyat 80 yaşında başlayır. Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzi bildirir ki, əslində, orta Amerikalı 76 ildən bir qədər çox yaşayır. Biden'ın üzləşdiyi problemlərdən biri odur ki, o, orta demokrat seçicidən çox yaşlıdır. Bəzən həyəcan yaratmaqda çətinlik çəkir. Biz bu ara seçkilərində daha çox gəncin səs verdiyini gördük. Lakin onların Joe Biden'ı yüksək qiymətləndirdikləri üçün səs verildiyini görmədik. Amerika prezidentliyinin bir həqiqəti var. Bu da tez yaşlanmaqdır. 47 yaşlıya nəzər salaq ya da bu 46 yaşlıya. Onlar dünyanın ən çətin işlərindən biri olan Amerika prezidentliyində 8 il olduqdan sonra.